Ay Ravan, işittim ki evlenirsen 2020'de. Şimdi ben. Dediler ki yani bir növ adetkar olmuşsan. Yox, qətiyyən fikrim yoxdur. Elə 2020-yə də tək girəcəm mən. Tək girəcəksən? Kim deyib sizə o xəbərlər? Valla dedilər, nə bilim, yerin qulağı var da. Qətiyyən elə deyil. Deyil? Düzünü boynuna al, işin yüngül olsun. Yox, mənim üçün atalar 2-dən deyib. 2? 3-dən deyib. 3 yoxdur. Dedim ki, atalar 3-dən deyib. Yox, mən də 2-dən. Amma heç vaxt deyilməli, heç vaxt. Sən də 2 evlisən? Yox, hələ ki. Hələ ki, birdir. Hələ ki, görürüm. Hələ ki. Hələ ki, nə idi? Bu nə idi? Evə getmə. Dövşən. Bu da, məsələn, mən deyirəm, bax, Rəşad müəllim. Sizin sözlə deyə, yəni, heç vaxt demək, heç vaxt. Yəni, həyat desin, heç vaxt demək. Mənim babam böyük adam. Bu arada azca, Rövşənin evində azca bir 4,5 bal zəlzəl oldu bu an. Hələ ki, sözündən sonra. Çünki arvad gözləmirdi bu sözü evdə. Yəni, gəlin bacı, keçmiş olsun. Amma mənim atam böyük adamdır. 39 ildir bir dənə arvad saxlayır. Çox böyük adam. Hə, mən də o gün atama zəng vurdum. Dedim, ata 40 il bir arvaqla yaşamaq olar. Bu nə işgəncədir? Bu nə ömürlük cəzadır sən yaşayırsan? Əlbəttə, bu bir zarafatdır, o etibardır, o inamdır. O hamıya qismət olmur. Ayrə var. Görsən, bax, elə adam var, ona qismət olmur. Elə adam var, dözür. Yəni, o çox böyük uğurdur. Ərlə arvadın bir evdə, bir yastıqda qocalması hər hali ilə dalaşa-dalaşa, döyüşə-döyüşə bərkiyib və eyni olması, xasiyyət olması o elə-belə iş deyil. Evlənmək südlü plov yemək deyil, evlənmək qonaq getmək deyil, evlənmək kök salmaq deməkdir. Yox, qaynanam mənə bunu dedi küstüm, yox, qaynatam bunu dedi küstüm, yox, ərimdən narazı qaldım, narazı qaldın onu razılaşdır, yola gətir, ya o səni, ya sən onu. Onsuz da 2-3 il çətinliyi var. Ondan sonra ya sən onun tay olursan, ya o sənin tayın olur, axır birləşirsiniz. Mümkün deyil, adaptasiya dövrü var. Bu dövrü keçməyənə qədər boşanmaq olmaz.